Verilişin sponsoru Uralen, bitki mənşəlli Avropa preparatı. Xoş gördük əziz tamaşaçılar. Efirdə bizim həkim Vasil İsmaillə verilişidir. Biz sizə bugün uşaqlardan danışacağıq. Amma Azərbaycanda çox maraqlı bir hadisə var. Uşaqların xəstəlikləri çox vaxt böyük insanlarda görülür. Niyə? Çünki böyüklər uşaqkən bu məsələni həll eləmirlər və artıq böyükkən bundan qarşılaşırlar. Bəzən biz xarici həkimlərlə bundan danışanda bizim ortalama yaşlara çox çaşırlar. Bu günləri sizə ümumiyyətlə oğlan uşaqlarında, cinsiyyət orqanlarında çıxan çox qəribə bir problem olan hipospadiyası haqqında danışacaq. Hipospadiyası biraz termin olaraq sizə anlaşılmaz gələ bilər, amma bir çoxunuz bunun haqqında məlumatınız var və kifayət edir ciddi və maraqlı hadisədir. Bu hadisəni bizə izah etmək və hipospadiyası nədir məsələsinə sualına cavab vermək üçün bugün biz də Gömrük Hospitalının uşaq cərrahı doktor Vüsal Cəfərovu dəvət eləmişik. Hoş geldiniz Vüsal Doktor. Hoş geldiniz. Vüsal Doktor, hipospadiyası nədir? Mən bunu biraz böyle dilime getirmek istemedim çünkü uzun uzadı izah verəcəydim. Siz bak bunu bir 3-4 cümleyle insanlarınıza necə başa sala bilərsiniz? Nədir, niyə olur bu, necə yaxa qurtarmaq olar? Əslində, xalq arasında yarım sünnətli, peyğəmbər sünnəti kimi terminlər var. Yəni, insanların bu haqda anlayışı var. Əslində, baxdığımızda isə bu, sidik kanalının anadan gəlmə bir inkişaf küsurudur. Yəni, hamiləlik dövründə baş verən bir problemdir. Sidik kanalının bir anomaliyasıdır. Və hipospadiya problemi 3 əsas əlaməti ilə bizim qarşımıza çıxır. Bu, elə bir əlamətdir ki, bunu makroskopik olaraq gözlə baxdığımız zaman görə bilirik. Əsas əlaməti odur ki, bildiyimiz kimi cinsiyyət orqanının uz hissəsi sidik kanalının sonlanma nöqtəsidir. Amma hipospadiya olan uşaqlarda sidik kanalının sonlanma nöqtəsi cinsiyyət orqanının uz hissəsi ilə anus arasındakı hər hansısa bir yerdə olur. Və bu problem bunun əsas, yəni hipospadiyanın əsas məğzi bundan ibarətdir. Yəni belə başa salaq, hipospadiyası olan uşaqları sidiyə getdiyi zaman sidik düz qabağa getmir, ayağa gedir. Çünki dəliyi normadan daha geridə, daha aşağıdır. Bəli, normada geridə. Amma bu aşağının da dərəcəsi var yəni. Əlbəttə ki. Biraz yaxın ola bilər, uzaq ola bilər, ümumiyyətlə xəyalların altında da ola bilər. Bəli, bunun formalı, yəni, qabaca proksimal distal olaraq ayırırıq, amma bunun orqanın yerləşmə yerinə görə də adları vardır təbii ki. Regionlarına görə adlandırırıq. Təbii ki, bu problemi gördüyümüz zaman ikinci qarşımıza çıxan bir şey dəri defektidir. Yəni, orqanın ön hissəsində sünnət dərisi əksikdir və ya heç yoxdur. Tam əksinə isə arxa hissəsində toplanmış vəziyyətdədir və daha boldur. Digər əsas əlaməti isə penil kordiya dediyimiz əyriliqdir. Yəni, cinsiyyət orqanının önə və ya yana doğru müəyyən bucaq altında əyilməsidir. Və kiçik qalmasıdır. Əlbəttə ki, bir də kiçik qalmasıdır. Belə baxanda bu niyə meydana gəlir? Yəni, burada uşağın valideynlərinin bir günahı varmı, yoxsa uşağın özünün nə günahı olacaq? Amma insanlar bəzən bu sualı öz-özlərinə verirlər. Biz daxil vaxtlar o sualları üçün bilirlər ki, onların bir günahı yoxdur. Amma ən çox niyə olur bu? Hipospadiya, belə deyək, anadan gəlmə bir problemdir təbii ki. Və bəzən də travmalar nəticəsində yəni, ola bilər. Belə deyək, ümumi olaraq anadan gəlmə inkişaf küsurları üçün keçərli olan bütün risk faktorları ki var. Məsələn, hamiləlik yaşıdır, ətraf mühitin zərərli təsirləridir, hamilənin hamiləlik müddətində qəbul etdiyi müxtəlif dərman preparatlarıdır, xüsusilə hormonlardır. Və bundan başqa son zamanlar bilirik ki, süni mayalanma ilə doğulan uşaqlarda rast gəlmə tezliyi, sıxlığı normal mayalanma ilə doğulanlara görə daha yüksəkdir. Bunlar təbii ki, risk faktorlardır. Amma bir şey sözünüzü kəsərək əlavə eləmək istəyirəm. Buyurun. Süni mayalanmaya ad çıxmasın burada. Demək, bu süni mayalanmanın texniki olaraq problemi deyil. Təbii ki, bir də bütün xəstəliklərdə olduğu kimi genetika burada da öz sözünü deyir. Məsələn, bir hipospadiya olan uşağın atasını araşdırarsaq, %8-ində hipospadiya olduğu ortaya çıxır və ya ailədə bir uşaqda hipospadiya varsa, ikinci olan uşağında olma ehtimalı təqribən 12-18% arasındadır. Əgər atada və uşaqlardan birində varsa, ikinci olan uşağında yenə olma ehtimalı daha artır. Yəni 25-30%-ə qədər yüksəlmiş olur. Yəni burada genetikanın rolu da böyükdür təbii ki. İndi belə bir sual maraqlandırır məni. Götürək ki, bir uşaqda indi doğulan kimi zaten bunu görürlərdi, amma indi 1 il, 2 il, 3 il gözləyirlər. Sonra da baxırlar. Yəni bəzi ailələr, əslində bir çox ailələr buna bir şey eləmək istəmirlər. Niyə ailələr buna fikir vermərlər? Hipospadiyası diqqət edilmədiyi zaman hansı fəsadlar verir?
Bir də əgər problem ortadan qaldırılmalıdırsa, hansı yollarınız var və bu hansı yaşda aparılmalıdır? Bəli, əlbəttə ki, bu elə bir problemdir ki, gözlə görülən bir problemdir. Yəni, bunun diaqnozunu qoymaq üçün hansısa bir laboratuvarmı və ya funksional bir müayinəyə ehtiyac yoxdur. Yəni, ailələrin böyük əksəriyyəti bu problemi uşaq doğulduğu zaman artıq ayırt edə bilirlər və ya da ki, pediatrik müayinələr sırasında ortaya çıxır. Çox nadir hallarda MRT kat istəyə bilərlər, amma bu da xüsusi hallardır. Bir də bəzən görünməyə də bilər. Yəni, çox nadir hallarda sünnət dərisi tam olur. Yəni, bu hipospadiyalar sadəcə sünnət sırasında ortaya çıxır ki, bu xəstələr təbii ki, sünnət edilmir. Hipospadiya əməliyyatı edilməsə nə ola bilər? Uşağa, bizim bildiyimiz mənada sünnət etdirmək doğru deyil. Əlbəttə, yəni bu verəcəyim ən böyük mesajdır mənim. Çünki hipospadiyadakı sünnət dərisi bizim üçün əməliyyatda o defekti qapatmaq üçün çox əhəmiyyətlidir və önəmlidir. Əgər bu sünnət dərisi yoxdursa, biz məcburuq ki, yanağın və ya alt dodağın selikli qişasından və ya xayalıq içərisindən bir toxuma çıxarıb o defekti bağlayaq. Amma təbii ki, sünnət olunmamış uşaqlarda da bu problemi həll etmək daha rahat olur bir öncəki söylədiklərimə görə. Və belə deyək, olunmazsa hansı fəsadlar ola bilər və ya çox ağır formalarda nə etmək lazımdır? Yüngül formalara yanaşma necədir? Bəzən çox yüngül forma hipospadiyalar olur ki, yəni sidik kanalının sonlanma nöqtəsi normal yerinin çox az aşağısında olur. Koronallarımız. Bəli, bu bizə, belə deyək, o uşağa funksional bir problem yaratmaz. Yəni, onun gələcəkdəki cinsi həyatına və ya heç bir problem yaratmaz. Sadəcə olaraq kosmetik və psixolojik bir problem yarada bilər. Bunun üçün bəzən burada ailələrin tərcihinə də buraxa bilərik. Amma ağır forma hipospadiyalarda bir oğlan uşağının mütləq əməliyyat olunması, yəni müdaxilə edilməsi lazımdır. Və bu formada uşaqlarda hətta onlar heç bir, istər cinsəl olsun, istər sidik ifrazı olsun, bu aktları yerinə yetirməsi bəzən mümkün olmur. Ona görə də ağır formalara mütləq müdaxilə etmək lazımdır. Uşaq böyüyür, xəyalar böyüyür, amma penis, yəni uşaq cinsi orqanı balaca qalır. Belə hallarla qarşılaşırsınız mı? Əlbəttə, ümumiyyətlə, hipospadiyalı uşaqların səbəbi, burada problem sadəcə sidik kanalının anomalik və ya qısa olması deyil. Dəlinin aşağıda olması deyil. Dəlinin aşağıda olması deyil təbii ki. Burada bizim bildiyimiz xromozom xəstəlikləri vardır, ondan sonra enzim çatışmazlığı vardır ki, bu enzim çatışmazlıqlarında hipospadiya ikinci bir yanaşı bir xəstəlik kimi ortaya çıxır. Və androgen həssaslığının azaldığı problemlər, xəstəliklər vardır ki, burada cinsiyyət orqanı qısa qalır və bu da bu sırada da hipospadiya ortaya çıxa bilər. Yəni, ikincili bir yanaşı xəstəlik kimi ortaya çıxa bilər, amma əslində altda yatan ana səbəb başqadır. Yəni, onun üçün hipospadiyalı xəstələrin ağır formalarını xüsusilə mütləq araşdırmağa ehtiyac var. Hətta yüngül forma belə olsa, biz bilirik ki, hipospadiyalı uşaqlarda 10-15% uroloji sistem anomali olma ehtimalı var. Ona görə ya böyrəyəridir, ya sidik axarının dəliyi başqa yerdədir. Yaxud da kriptarxizm, yəni inməmiş xaya, qasıq yırtığı kimi problemlərlə də qarşımıza çıxa bilər. Buna görə əməliyyatdan öncə mütləq bir ultrasəs müayinəsi ilə, xüsusilə uroloji ultrasəs müayinəsi ilə uşaqlar müayinədən keçirilməlidir. Mən bir də şeyi vurgulamaq istəyirəm, yəni hipospadiyas yəni, biraz dəlik aşağıdadır, qonşunuz Nigarın oğlunda heç bir problem olmaya bilər, amma hipospadiyası, yəni oradakı ortada olan korde penisin inkişafına mani olur və onun biraz balaca qalmasına səbəb olur. Ona görə də mən nə demək istəyirəm, heç vaxt bizim insanlarımız bunu çox eləyirlər. Mən özüm də çünki biraz ixtisasım burdan olduğu üçün o, görmüşəm. İnsanlar deyirlər ki, şu qonşumuz Nigarda olmayıb, həkim aparmaq istəmirlər. Çünki bilirlər ki, həkim buna ancaq əməliyyat məsləhət görəcək. Amma əməliyyat elətdirməsələr belə, mən həmişə mütləq həkimə gedib bunu göstərməyə məsləhət görürəm insanlara. Çünki siz bir orqana baxdığınız zaman bunun başına nə gələcəyini tam olaraq bilməyə bilərsiniz. Amma həkim bunu mütləq sizə söyləyər. Və hansı yaşda? Doktor, bu da çox verilən sualdır. Uşaqların psixolojik olaraq, yəni cinsiyyət cinsi kimliklərinin formalaşdığı yaş olaraq qəbul edilən 18 ay, yəni 1 yaş yarımdır. Biz çalışırıq ki, 1 yaş yarımına qədər bu əməliyyatları bitirmiş olaq. Hətta 15 ayına qədər bitirmiş olaq. Və təbii ki, ideal əməliyyat yaşı 1 yaş qəbul edilsə də, hal-hazırda 6 ayında bu əməliyyatları rahatlıqla edə bilirik. Bunun da səbəbi burada bizə kömək olan təbii ki, istifadə etdiyimiz böyüdücülərin, istifadə etdiyimiz dikiş materiallarının da böyük əhəmiyyəti var təbii ki. Ancaq hipospadiya standart bir xəstəlik olmadığına görə, yəni
belə deyək, ağır formalarda yanaşma fərqlidir. Məsələn, bir etaplı, iki etaplı, üç etaplı əməliyyat planlaya bilərik və bu nəzərə alsaq ki, hər əməliyyat arasında ən azından 3-6 ay arası bir müddət olmalıdır. Bu zaman əməliyyat yaşı uzana bilər. Niyə bunu tez eləmək lazım? Məsələn, götürək ki, məsələn, ailədir, indi həqiqətən başa salmaq olmur ki, bu artıq 2 yaşında, artıq bilir ki, bu oğlandır, bu belə olmalıdır. Niyə həm də başqa, yəni biraz geciksə nə olacaq ki, uşaqda hansı problemlər meydana gələ bilər? Yəni ağır formalarda birinci növbədə CD aktının yerinə yetirilməsində problem ola bilər və ya çox nadir də olsa gördüyümüz o CD kanalının açılım yerinin darlığı fəsadlar verə bilər. İnfeksiya riski yüksək olur. Daş əmələ gəlmə riski olur. Əlbəttə ki, urologik sistemdəki daş əmələ gəlmə riskini artırır. Və bu səbəblər də nəzərə alsaq və eyni zamanda uşaq böyüdüyü zaman, yəni bir uşağın 3-4-5 yaşında hipospadiya əməliyyatı olursa və nəzərə alsaq ki, bu üzərində bir zondla, kateterlə ən azından 3-5 gün, bəlkə daha çox qalacaq o kateter onun üzərində. Bu həm uşağa psixoloji travmadır və ağrı vardır orada, onun yaddaşına həkk olur. Bu şeyləri nəzərə alaraq çalışırıq ki, o uşaqların cinsi kimliyi formalaşmadan öncə bu yəni, əməliyyatı bitirməyək. Yəni. Bəli. Əməliyyatlar ən azından 1,5 yaşına qədər bitmiş olsun. Əsasən bir də mən nə məsləhət görərdim? Bu həkim çox vaxt hipospadiyasına məşğul olmalıdır. Çünki hipospadiyas əməliyyatını ildə 2 dəfə eləyənlə, həftədə 2 dəfə eləyənlə arasında çox böyük fərq var. Bir də başqa ailələri maraqlandıra biləcək digər sual budur ki, bu əməliyyat heç fəsadsız alınmır. Yəni, bəzən müəyyən fəsadlar çıxır. Əsasən hansı fəsadlar çıxır? Həkimin bu fəsadları da ortadan qaldıra bilmə qabiliyyəti olmalıdırmı? Əlbəttə, hipospadiyanın tarif bilinən kitab bilgidə, yəni 10-15% arasında bir şey vardır. Məsələn, sonotqarasının öz serisində belə 10%-ə qədər ən çox gördüyümüz fistula və bir də hazırlanmış o tüpün açılma komplikasiyası, ağırlaşması vardır. Yəni, ağırlaşmasız bir əməliyyat yoxdur təbii ki, müəyyən bir faiz vardır burada. Hipospadiya burada təcrübə işi çox önəmlidir. Yəni siz də az öncə qeyd etdiyiniz kimi doktor, əgər bu işi hər gün görən bir adamsa, bu zaman komplikasiya, ağırlaşma faizi daha aşağı olur. Daha aşağı olur. Ancaq təbii ki, bilmək lazımdır ki, məsələn, sonoqrafi əməliyyatı olunacaqsa bir xəstə, onun biz bilirik ki, hipospadiyada sadəcə problem sitik kanalında deyil, onun kənarındakı dəstək toxumaları var, spongioz toxumalar dediyimiz. Və ya dəri defekti. Yəni bu şeyləri gözlə görüb öncə bir müayinə etmək lazımdır ki, bu xəstəyə hansı əməliyyatı etmək olar. Bəzən yüngül forma bir hipospadiyalı xəstəyə biz toxuma defekti yüksək dərəcədə olduğuna görə məcburuq ki, başqa yerdən bir toxuma qoyaq oraya, yama qoyaq oraya, sonra iki mərhələli bir əməliyyat edək. Ancaq əslində baxıldığı zaman o bir mərhələli də oluna biləcək bir hipospadiya qrupundadır. Sadəcə toxuma defekti olduğuna görə bunu bu şəkildə eləmək lazımdır. Və fəsadları olduğu zaman nə etmək lazımdır? Təbii ki, ən azından əməliyyat arasında bir fistula oldu, fistula olsa və ya hazırladığımız bir deşik əmələ gəldi və ya hazırladığımız tüp açıldısa, o zaman bunu təcili surətdə əməliyyat etmək düzgün deyildir. Ən azından bir 6 ay müddətində gözləmək lazımdır. Ondan sonra böyük ehtimal açılan yerə bir əlavə toxuma qoymaq gərəkəcəkdir. Xəstənin oradakı vəziyyətinə görə, görüntüsünə görə əlavə yerdən toxuma qoymağa ehtiyac olmaya da bilər. Və ya sadəcə fistulanı bağlamaqla bu işi nəticələndirmək olar. O sadəcə xəstəyə görə qərar veriləcək bir şeydir. İnsanlar belə düşünürlər ki, düşünə bilərlər ki, bu əməliyyat oldu, uşağın cins orqanıyla, həkimlərlə əməliyyat edərlər, oynadılar. Orada hansısa bir sinir zədələnər, uşağın gələcəkdə bu cinsi həyatında problemlər meydana gələ bilər. Və bir bu suala cavab verməlisiniz. Bir də ki, ümumiyyətlə hipospadiyas uşağın ata olma, gələcəkdə ata olma xüsusiyyətini nə şəkildə təsir edir? Təbii ki, penil hipospadiyada biz tamamilə dəri hissəni, yəni degloving dediyimiz bir iş edirik, dəri hissəni onun spongiozlarından və koruslarından ayırırıq əlbəttə ki. Bu sırada yəni təcrübəli biri bilir ki, sinirlərin keçdiyi yeri bilir və bunu normal təcrübəli bir kişi edərsə, cərrah edərsə, heç vaxt orada sinir zədələnməsi olmaz. Qaldı ki, hipospadiya bir sonsuzluq səbəbidirmi? Əlbəttə ki, birbaşa bir sonsuzluq səbəbi deyildir.
Sadəcə olaraq, az öncə qeyd etdiyim kimi, hipospadiya yanaşı xəstəliklərlə görüldüyü zaman, məsələn, kriptarxizm problemi olduğu zaman, əgər xaya endirilməzsə, bu gələcəkdə bir sonsuzluq səbəbi ola bilər. Yaxud da hansısa bir xromosom xəstəliyinin fonunda hipospadiya ortaya çıxır. Burada bu uşaqlarda sonsuzluq ola bilər, ancaq buradakı sonsuzluğun səbəbi də yenə hipospadiya deyil, birincili səbəb, yəni xromozoma bağlı olan xəstəlikdir. Ona görə sadəcə bəzi durumlarda ki, penil kordiya dediyimiz, əyrilik dediyimiz vəziyyət ola bilər ki, bu da bildiyimiz kimi, yəni əgər bir əyrilik penil kordiya 60 dərəcənin üzərində deyilsə, bu bir problem yaratmaz deyə bilirik. Yaratdığı zaman da ona cərrahi müdaxilə edirik sanki. Mən bir əlavə də bir sual vermək istəyirəm. Bu məsələ biz çox tez-tez qarşılaşırıq. Ailələr 6 yaşında, 9 yaşında uşaqlarının xəyallarının, cins orqanlarının tam olaraq böyümədiyini bəzən düşünüb bunu həkimə gətirirlər. Ümumiyyətlə, bu işin normativi nədir və təbii hadisəsi nədir? Yəni, uşağın xayası və cins orqanı hansı yaşdan sonra böyüməyə başlayır və hansı ölçülərə çatır? Yeni doğulmuş uşaqlarda bir erkən doğulma dönəmində pubertə olur, yəni hormon ifrazı dönəmi olur. Yəni, bir o dövrdə cinsiyyət orqanları böyüyür, bir də pubertə, yəni yeni yetmə dövrünə gəlib çatdıqları zaman, yəni 9-14 və ya 8-15 yaş arasında bu yaş dövründə böyüməyə başlayırlar. Prinsipcə, 3 yaşında bir oğlan uşağının xarici cinsiyyət orqanının ölçüsü ilə 8 yaşında bir oğlan uşağı arasında prinsipcə bir fərq yoxdur. Çünki o dövrdə hormonal təsirə məruz qalmır. Və burada əsas əlamət, təbii ki, bu işi endokrinoloqlar izləyirlər. Əgər biz müayinə etdiyimiz zaman uşaqları orada şübhəli bir şey görürüksə və orqanın boyu həddindən çox kiçikdirsə, xayalıq formalaşmayıbsa və hər iki xaya yuxarıdadırsa, bu bizə bir uşağın xromosom xəstəliyindənmi və ya hormon əksikliyindənmi bir xəbər verir bizə. Biz onları endokrinoloqlara göndəririk araşdırmaq üçün. Təbii ki, bunun üçün də mənim valideynlərə edəcəyim tövsiyə, əgər uşaqlarında hər hansısa bir normal olmayan bir şey gördülərsə xarici cinsiyyət üzvlərində böyüməsini gözləmədən mütləq həkimə müraciət edib bir müayinə etdirməkdə fayda var. Bir də belə bir sual verirlər ki, görəsən biz məsələn bu indi uşaq 8 yaşındadır, biz bu dəqiqə buna bəzi dərmanlar və s. falan verib bunun gələcəkdə cins orqanının daha da böyük olmasını əldə edə bilərim. Yəni biraz buna biraz əzələ idman kimi yanaşırlar. Sizin bu məsələ haqqında fikriniz nədir? Xeyr, əlbəttə ki, fiziolojik olaraq böyüyən bir orqanizmada əlavə dərman preparatı verməyə ehtiyac yoxdur. Təbii ki, bəzi hormonal dərmanlar vardır ki, onların, az öncə qeyd etdiyim kimi, o qanada bəzi diskineziyalar olur, xromosom problemləri olur. Bu xəstələrdə test məqsədi ilə bu dərmanlardan istifadə edə bilərik. Məsələn, testosteronu qaldırmaq üçün. Bəli, hormon gonadotropini istifadə edə bilərik, sadəcə test məqsədi ilə istifadə edə bilərik. Ancaq müalicə məqsədi ilə istifadə olunması artıq dünyada da ortadan qaldırılmışdır, biz də tətbiq etmirik. Bu dərmanların məsələn verilməsi uşaqlarda hansı təsir edə bilər? Məsələn, bəzən görürsən ki, ailələr gedirlər, hansı həkimlə anlaşırlar, uşağa xüsusi dərmanlar verirlər və həqiqətən biz də bilirik ki, bu penisi, yəni uşaq cinsiyyət orqanlarını böyüdür əslində. Amma bu gələcəkdə hansı fəsadlar verə bilər? 8 yaşında uşağın məsələn belə dərman vermək. Bəli, bu hormonal dərmanları bir xaya enməməsi üçün istifadə olunurdu, əvvəllər olunurdu ki, son 5 ildir artıq o dünyada istifadə olunmur. Bir də dediyiniz kimi cinsiyyət orqanı kiçiksə hələ də tətbiq olunur. Fəsadları bilirik ki, hormonal dərmanların hormon karyonik gonadotropin dediyimiz iynənin sümük inkişafına, yəni sümüyün epifizar qırdaqlarına təsir göstərdiyinə görə boy inkişafı, boyun uzamasına təsiri vardır. Əvvəllər bu təsiri bilirdik, ancaq yəni ehtiyac olduğu zaman bu riski göz önünə alaraq bu dərmandan istifadə olunurdu. Amma bu sitolojik araşdırmalar, yəni sperm hüceyrəsinin sitolojik araşdırmalar sübut edib ki, gələcəkdə hətta IVF, yəni süni maylanma səviyyəsində o hüceyrələr istifadə edildiyi zaman problemlər yaranır. Və bunun da səbəbini dönüb baxdıqları zaman araşdırırlar ki, bu uşaqlara uşaqlıq dönəmində hormonal müalicə başlanıb və ya hormonal müalicə alıb və bu sübut olunduğuna görə son 5 ildir artıq dünya endokrinoloji cəmiyyəti belə müalicə məqsədi ilə hormon karyonik qonadotropinin istifadəsini qadağan edib.
Çox maraqlı məlumat idi və bəzi məsələləri təkrarlamağınızı, ailələrin daha yaxşı yadda qalması və daha yaxşı öyrənməsi üçün hansı tövsiyələr verə biləcəyinizi sizdən xahiş edirəm. Ailələrə verəcəyim ən dəyərli tövsiyə mən belə düşünürəm ki, uşaqlarında əgər hipospadiya problemini görürlərsə və bilirlərsə, kəsinliklə sünnət etdirməsinlər. Və ya tək hipospadiya deyil, yəni bir cinsi orqanlarında uşaqların bir problem görürlərsə, mütləq vaxtında həkimə müraciət etsinlər. Yəni, verə biləcəyim tövsiyə bundan ibarətdir. Yəni, problem çox sadə görünə bilər. Əlbəttə. Həqiqətən sadə də ola bilər, amma qoy bu problem sadədir, buna bir şey eləmək lazımdır, sözünü sizə həkim söyləsin. Uşaqlarda bir məsələni 2 və ya 3 dəfə məsləhətləşmək, müxtəlif insanlardan fikir almaq məsləhətlidir və eyni zamanda əsasən uşaqlarla və onların o problemlərlə məşğul olan insanlara müraciət etməyiniz sizin öz faydanızadır. Xoşça qalın. Əziz tamaşaçılar, verilişimizin sponsoru Uralen Dəm Çayı və Uralen Drajedir. Uralen Fix təbii tərkibli uraseptik vasitədir. Sidik yolları problemləri zamanı tövsiyə olunur. Dəmləmə çayı şəklindədir. Gün ərzində bir filtr bağlama 2 dəfə istifadə edilə bilər. Uralen Fix bioloji aktiv əlavədir. Bütün apteklərdən soruşa bilərsiniz. Verilişin sponsoru Uralen. Bitki mənşəlli Avropa preparatı.